gözünde en güzel anlara müjde. Milli dalgada efirde güneş olur gel seherim. Bir daha sabahınız xeyir olsun əziz dinləyicilər. Hər kəsə aparıcı həmkarım İlkin Babayev adından sabahınız xeyir olsun. Gününüz uğurlu olsun. Bəli, gəl səhərimin artıq ikinci saatına başlamışıq. Bu saatdan etibarən bizə qoşulan hər kəsə uğur diləyirik. Qonaqlarımız da artıq studiyada. Amma mənə elə gəlir ki, İlkin bir gözəl nəğmə dinləsək. Daha sonra qonaqlarla söhbət eləsək, lap yerinə düşər. Böyük məmnuniyyətlə, hörmətli dinləyicilər, 497-51-83 ixtiyarınızdadır və prodüserimiz zənglərinizə cavab verəcək düz bir saat ərzində. İkinci saatımıza Brilliant Dadaşovanın ifasıyla başlayırıq. Yaşa Azərbaycan, Arınca niyə bu mahnıyla başladı, o barədə artıq söhbətimizi reallaşdıracaq. Bəli, günü gündən çəkilən doğma Azərbaycanda gələcəyimizin qurulmasında, gələcəyimizin yaxşı mənada təmin olmasında əziyyəti olan insanlar var ki, onlar da bizim müəllimlərimizdir və bugün elə bu mahnı ilə başladıq. Çünki ikinci saatda qonaqlarımız məhz bu peşənin sahibləri olacaqlar. Bəli, yaxşı bir ifadə var, deyir vətəni sevmək ona layiqli
övlad olmaq əsl vətəndaşın simasıdır. Bu mənada mənim həmkarım da elə bayaq qeyd etdi, birinci saatda da qeyd etdi, vurğuladı ki, ikinci saatimizdə studiyamızın qonaqları müəllimlərdir. Müəllim isə cəmiyyətin aynasıdır, güzgüsüdür. Mənə elə gəlir ki, ora baxan hər kəs gərək özünü düzəltsin. Əgər əsl müəllim, yaxşı müəllim varsa, deməli, gələcəkdə də bir xalqın, həmin millətin adı yüksəkdən yüksəkdə olmalıdır. Bəli, Azərbaycan Texnikum Universiteti 60 yaşını qeyd edir və bu 60 illik yubiley münasibətilə həm Texnikum Universitetinin bütün müəllim və tələbə heyətini təbrik edir, həm də ki təhsilə könül verən hər bir kəsi təbrik edir. Eyni zamanda 60 illik yubiley münasibətilə ölkə başçısının sərəncamı ilə bir çox müəllimlər də fəxri adlara layiq görülür. Məhz həmin müəllimlər bugün studiyamızın qonaqlarıdır. Bir qrupu əvvəlcə qonağımızdır. Onları təqdim edəyə icazənizə. Təbii ki, daha sonra ki, maraqlı bir söhbət yaradacağıq. Buna əminəm. Azərbaycan Texnikum Universitetinin tədris işləri üzrə prorektoru, eyni zamanda artıq əməkdar müəllim adını almış Xalıq Yahudov. Xoş gəlmisiniz. Texnikum Universitetinin texnoloji komplekslər və xüsusi, bildiyim ki, texnologiya kafedrasının müdiri Əməkdar Elm Xadimi adını almış Həsən Hüseynov. Xoş gəlmisiniz. Və tarix kafedrasının müdiri, tarix elmləri doktoru, tərəqqi medalla təltif olmuş Şikar Qasımov. Siz də xoş gəlmisiniz. Çox sağ olun. Sabahınız xeyir olsun. Əvvəlcə sizi təbrik edirik bu adına. Təbrik edirik və bu belə deyək də mübarək, gözəl cümə günündə görüşürük və elə ümumiyyətlə bu adlarınız münasibətlə həm təbrik edirik, həm də 60 illik yaşı olan tədris ocağında da ən azından müəyyən 10 illiklərdə sizin əmək fəaliyyətinizə pay düşür. Yəni ümumiləşdirmiş bir cavab istərdik hər birinizdə. İndi növbələşmə sizdən irəli gələcək təbii ki. Duyğu və düşüncələrinizi bizimlə bölüşəsiniz. Bu hisslər, bu adla bağlı olan, bu yubiley ərfəsində olan o hissləri bizlə bölüşəsiniz. Xalq müəllimə sizdən başlayaq, buyurun. Çox sağ olun. Mən də bütün radio dinləyicilərimizi salamlayıram və fürsətdən istifadə edərək milli radiomuzun əməkdaşlarını 85 illik yubileyləri münasibətilə təbrik edirəm. Onlara işlərində uğurlar arzulayıram. Bayaq qeyd elədiyiniz kimi bizim universitetin 60 yaşı tamam olub. Bu dəqiqə universitetin bütün kollektivi sevinç içərisindədir. Bu günlərdə ölkə prezidentimiz hörmətli İlham Əliyevin sərəncamı ilə əməkdaşlarımızın bir qrupuna dövlət mükafatları və fəxri adlar verilmişdir. Bu münasibətlə mən bütün kollektiv adından, təltif olunanlar adından ölkəmizin prezidenti cənab İlham Əliyevə dərin minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Ona uzun müddət ölkəmizə şərəflə rəhbərlik etdiyinə görə, ölkəmizin iqtisadiyyatının qaldırılmasında güclü fəaliyyətinə görə təşəkkürümüzü bildiririk. Və fürsətdən istifadə edərək istəyirəm universitetin tarixi haqqında qısa bir məlumat verim. Ondan sonra fəaliyyətimiz haqqında ətraflı danışarım. İstəyirsiniz bu məsələyə toxunaraq, çünki həm Həsən müəllim, həm də ki elə digər qonağımız Şikar müəllimin də fikirlərini, onların o hisslərini öyrənək. Çünki belə bir ada sizlər də layiq görmüşsünüz. Və yenidən biz qayıdacağıq tarixinə, universitetin tarixinə. Yəni vərəqləyəcəyik təbii ki. Siz çox düzgün buyurursunuz. Bugün bizə verilən bu ad, Azərbaycan Texnikum Universitetinin professor müəllim heyətinə verilən bu fəxri adlar, bu oradan medallar, bu Azərbaycan elminə, Azərbaycan təhsil sisteminə, Azərbaycan prezidenti cənab İlham Əliyevin verdiyi qayğıdır. Bildiyiniz kimi bugün bu 20-ci əsrin sonu, 21-ci əsrin əvvəlləri dünyanın inkişaf etmiş ölkələrində informasiya cəmiyyətinin qurulması ilə səciyyələnir. İnformasiya cəmiyyətinin iqtisadiyyatının inkişaf bazasını isə yüksək texnologiyalar, elm tutumlu texnologiyalar, rəqabəti davamlı texnologiyalar təşkil edir. Bizim hörmətli prezidentimiz Azərbaycan iqtisadiyyatının biliyə söykənən iqtisadiyyatının qurulması uğrunda çox səmərəli fəaliyyət göstərir. Bu fəaliyyətin nəticələrindən biridir. Odur ki, biz bugün təltif olmuşuq Azərbaycan alimləri, Azərbaycan müəllimləri. Ona görə əlbəttə biz öz təşəkkürümüzü bildiririk və gələcək fəaliyyətimizdə də bizə ola bu ehtimadı doğrulacağımız çalışacağıq. Və buyurun, Şikar müəllim, sizin də istəyiniz, fikirlərinizi. Mən də həmkarlarımın dediklərinə qoşularaq bildirmək istəyirəm ki, Azərbaycan Texnikum Universitetinin çoxminlik kollektivi bu günləri sevinç içərisində yaşayırlar. Və onların hər biri kimi, Azərbaycan Texnikum Universitetini sevərlərin biri kimi mən də çox sevinirəm. Yox ki, o təltif olunanların içərisində mənim də adım var. Ona görə sevinirəm ki, Azərbaycan Texnikum Universitetinin bu 60 ildə keçdiyi yola, demək, dövlət nəzarəti var, prezidentimizin diqqətindədir, qayğısındadır və yüksək ona qiymət verilibdir. Bu məni çox sevindirir. Bütün bu verilən təltiflərə görə, ada görə biz ölkə prezidentinə, cənab İlham Əliyevə
dərin minnətdarlığımızı bildiririk. Təşəkkürümüzü bildiririk və qayıdaq bayaq yarım qalan söhbətimizə. Azərbaycan Texnik Universiteti 60 illik fəaliyyətini və qısaca olaraq biz Azərbaycan Radiosuna nəzər yetirdiyimiz zaman 85 illik belə sözlə çox sadə bir dillə ifadə olunur. Amma 60 illik bu dedim ki, həyat məktəbində sizin və sizin həmkarlarınızın fəaliyyəti necə bu gəldiyiniz yolu ümumiyyətlə istəyirəm qısaca olaraq. Yəni konkret olaraq burada indi bir qrup siz müəllim heyəti təmsil edirsiniz. Amma hər bir müəllimin ömür payına, yardımcılığına həmin o 60 illiklərdən, 60 ildən bir 10 illik düşür ən azından. Və bu illərə baxaraq arxaya dönəndə, boylananda universitetin keçdiyi tarixlə bağlı zəhmət olmasa məqamları dinləyicilərimizlə bölüşərdiniz. Bəli, universitetimiz əvvəlcə demək, SSR Xalq Komissarları Sovetinin 1945-ci il oktyabr ayında verdiyi qərara əsasən Azərbaycan Politexnik İnstitutu adı ilə yaradılması nəzərdə tutulmuşdu, lakin bu qərar 1950-ci ildə yerinə yetirildi və Azərbaycan Politexnik İnstitutu yaradıldı. Azərbaycan Politexnik İnstitutu ilk vaxtlar aydındır ki, çox cüzi elmi-pedagoji potensiala, maddi-texniki bazaya malik idi. Müxtəlif ünvanlarda yerləşən korpuslarda dərs keçilirdi. İlk vaxtlar 11 kafedra, 11 kafedrada 57 professor müəllim heyəti çalışırdı. 70-ci illərdə, ötən əsrin 70-ci illərdə və 80-ci illərin əvvəllərində Azərbaycan Politexnik İnstitutunun həyatında çox böyük irəliləyiş oldu. Ulu öndərimiz Heydər Əliyev bizim universitetə çox diqqət, qayğı göstərirdi. Elə bunun nümunəsidir ki, 1981-ci ildə şəxsən özü bizim institutda olmuş və həmin gəlişindən sonra Azərbaycan Politexnik İnstitutunun həyatında dönüş nöqtəsi, daha doğrusu böyük bir dönüş yarandı. Çünki maddi-texniki bazanın gücləndirilməsi, əməkdaşların mənzil-məişə şəraitinin yaxşılaşdırılması, digər tədris metodiki vəsaitlərin və s. çapı ilə bağlı olaraq Heydər Əliyevin sərəncamı ilə böyük işlər görüldü. Və həmin illərdə Azərbaycan Politexnik İnstitutu Memarlıq İnşaat Universiteti və Texnologiya İnstitutu kimi iki müstəqil universitetə də ayrıldı. Və bu deməkdir ki, həmin dövrlərdə Azərbaycanın iqtisadiyyatında mühəndis kadrlarına böyük tələbat var idi və bu cür bölgü də onun nəticəsi idi. Azərbaycan Politexnik İnstitutu 60 illik fəaliyyəti müddətində 90 mindən çox məzun buraxıb və həmin məzunlar ölkəmizin bütün sahələrində ölkə rəhbərliyindən tutmuş müxtəlif nazirlik, idarə, təşkilat rəhbərlərinə qədər bizim məzunlarımız çalışırlar və bu sahədə işlər davam etdirilməkdədir. Müstəqilliyimizin ilk illərində bizim Politexnik İnstitutu universitet statusu aldı və artıq Azərbaycan Texniki Universiteti adlandı və inkişafının yeni mərhələsi başlandı və bu yeni mərhələ də yenə də ulu öndərimiz Heydər Əliyevin adı ilə bağlıdır. Çünki ilk illərdə Azərbaycan Texniki Universitetinin inkişafı, onun yeni dövrə uyğunlaşması, Avropa təhsil sisteminə inteqrasiyası məsələləri də məhz ulu öndərimizin fəaliyyəti dövründə başlanmışdır. Bu, qeyd eləmək lazımdır ki, bu uğurlu iş möhtərəm prezidentimiz İlham Əliyev tərəfindən hazırda uğurla davam eləyir. Universitetimizdə hazırda 9 fakültə, 45 kafedra fəaliyyət göstərir və Respublika Nazirlər Kabinetinin qərarı ilə yeni bir fakültə də açılıb bizdə. Növbəti tədris ilindən qəbul olacaq və biz fəaliyyətə başlayacağıq. Xüsusi texnika və texnologiya fakültəsidir ki, bu da ölkəmizin müdafiə sənayesi üçün kadr hazırlığı ilə məşğul olacaq.